biri arvadını döyür. Dur qaç. Qız qalıb yerdə. Tüm qanın içində. Bir tutar yeri yoxdur. Vəziyyət pis, ağrılar içərisində idi. Ben kadın iken resmi cərmə yazmışsınız ama Cərimə işinə biz baxmırıq. Cərimə işinə ərazinin sahə inspektoru var, gəlib baxır. Suraxanı rayonu Hövsan qəsəbəsi Cəbrayıl xan Məmmədov 13A ünvanında gördüyünüz 3 mərtəbəli binanın ikinci mərtəbəsinin eyvan hissəsi çöküb. Hadisə nəticəsində 1963-cü il təvəllüdlü Xalidə İbrahimova ağır bədən xəsarətləri alaraq reanimasiyaya yerləşdirilib. Nəvəm gəldi evdə, mən yanımda qalır. Çıxdı eşiyə, dedi nənə, elə biri arvadını döyür. Dur qaç. Durdum, qaçdım, o yana baxdım, adam yox. O yana baxdım, yox. Bir də gördüm ki, burada cəmaat yığışıb, polislər yığışıb, hamısı. Qız qalıb yerdə, tüm qanın içində. Qaburqaları qırılıb, kıçı qırılıb, ondan sonra burnu qırılıb, 200 bölünüb. Hamısı belə, valla. Bir tutar yeri yoxdur. Eyvana çıxıb paltar sərirmiş. Orada gəlib yerə. Hadisə 6-cı gün 20-30 radələri idi. Möhkəm bir səsə gəldik. İkinci mərtəbənin yuxarı, biz birinci mərtəbədə olduq. İkinci mərtəbənin eyvanı uçdu. Xanım da elə həmən hadisə vaxtı eyvandaydı. Ciddi xəsarətlər aldı. Vəziyyət pis, ağrılar içərisində idi. Dərhal təcili tibbi yardıma zəng vurduq. Polis idarəsinə, fövqəladiyyəyə gəldilər. Xəstəxanaya yerləşdirildi. Çəkiliş davam etdiyi vaxtda hadisə baş verən əraziyə Suraxanı rayon Hövsan qəsəbəsi 104 saylı kommunal istismar sahəsinin rəisi Nizami Süleymanov gələrək jurnalistlərin və vətəndaşların suallarını cavabladı. Hadisə baş verib 23 gecə saatlarında. Dərhal özüm də gəlmişəm hadisə yerinə. Baxış keçirilib, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları gəlmişdi, buradaydı. Hadisənin araşdırmasını Fövqəladə Hallar Naziri tərəfindən aparılır. Binanın qəzalı olması ilə bağlı da Fövqəladə Hallar Nazirinə məktubla müraciət olunur. Dəymiş ziyan da ekspertlərin rəyindən sonra məlum olunacaq. Aidiyyəti təşkilatlara müraciət olunub, balkon bərpa olunacaq. Mən vətəndaşın oğlu ilə dəfələrlə telefonla əlaqə saxlamışam. Məlumat da toplamışıq ki, nə var, nə yox, necə. Kompensasiya barədə bizdə elə bir məlumat yoxdur. Ekspertin rəyindən sonra balkon bərpa olunacaq. Digər vətəndaşlara da ziyan dəyib. Onlar necə qarşılanacaq? Fəqət Məsələn, digər vətəndaşlara o barədə mən heç bir məlumatım yoxdur. Mənim işçilərim var, hamısı da şahiddir. Vətəndaşlardan da şahid verə bilərəm. Yəni mən ərazidə mütəmadi olaraq gəzirəm. Vətəndaş məni görməyibsə, o mənim günahım deyil. Vətəndaşın balkonunun qəzalı olmasından əvvəlcədən orada heç bir problem yox idi ki, mən görəm ki, orada qəzalıdır. Burada vizual baxmaq olur ki, Vizual qəza olması görünür aslında. bina 53-cü ilin binasıdır. 44-cü il. 53-cü ilin, xeyr, 53-cü ilin binasıdır. Hadisəyə hara vurur, siz özünüz bilirsiniz. Mən bilmişəm vurmuşam. Qanunla fasada kondisionerin vurulması qadağandır. Ben kadın iken resmi cərmə yazmışsınız ama Cərimə işinə biz baxmırıq. Cərimə işinə ərazinin sahə inspektoru var, gəlib baxır. evin içine. Yuxarı damın üstünə. Yukarıdan arda. Damın üstündə. Bəli, bəli. Arda Bu yaxınlarda şəhərdə bu barədə tədbir aparılıb. 2000 fasadda kondisioneri var, hamısını sökdülər. Xəsarət alan Xalidə İbrahimovanın son vəziyyəti ilə əlaqədar tibbi ərazi bölmələrini idarə etmə birliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, 23-11-2025-ci il tarixində saat 23:50 radələrində Respublika təcili və təxirəsalınmaz tibbi yardım mərkəzinə Suraxanı rayonu Hövsan qəsəbəsi ərazisindən təcili çağırış qeydə alınıb. Çağırış ünvana təcili tibbi yardım briqadası cəlb olunub. Təcili tibbi yardım briqadası tərəfindən bir nəfər müştərək travma diaqnozu ilə Sabunçu tibb mərkəzinə hospitalizasiya olunub.